Devam edirik. Azərbaycanda bəzi fermerlər borc xərcə düşüblər. Əsasən post-pandemiya dövrünə xarakterik problemdən necə qurtulacaqlarını da bilmirlər. Məsələ ITV xəbər olaraq işıq salmağa çalışdıq. Vaxtilə bura istixananın bir hissəsi olub və burada tinklər becərilib. Həmin məhsulların xaricə ixracı gerçəkləşib. Lakin son 4 ildə fermer buradan heç bir məhsul əldə edə bilmir. Səbəb isə pandemiya dövründə yaranmış çətinliklər olub. Çingiz Pirverdiyev zərər görən fermerlərdən biridir. Dediyinə görə vaxtı ilə borc xərclə istixana yaradıb və buradan əldə etdiyi gəlirlə pis yaxşı ailəsini dolandırıb. İllərlə çəkdiyi əziyyət indi göz görə məhv olur. Otuza yaxın işçimiz var idi, yaxşı işləyirdik. 19-cu ildən sonra 20-ci ilin əvvəllərindən pandemiya dövründə fəaliyyətimizdə çox problemlər yarandı. Çətin vəziyyətə düşdüyümüzə görə, demək olar ki, istixananın yarısı bərbat vəziyyətə düşdü. Qaza borcumuz yarandı, işçilərimizdən ixtisarlar çox oldu. Ona görə də işimizdə axsamalar böyükdür. 3 hektara yaxın sahəmiz var. 2020-ci ildən pandemiyadan əlaqədar olaraq fəaliyyətimiz dayanıbdır. Qazla bağlı borc yarandı. Çətinliklər yaşadıq, ona görə də işimiz hal-hazırda getmir, dayanıbdır. Fermerlər deyir ki, pandemiya dövründə əkib becərdikləri tərəvəzi xaricə ixrac etdikləri zaman yaranan bəzi gecikmələr və satışdakı çətinliklər onları xeyli ziyana saldı. İstifadə etdikləri qazın pulunu da ödəyə bilmədiklərindən borc yarandı. Hətta bəzi fermerlərin kommunal borcu 100-200 min manatı ötüb. İndi problemdən çıxış yolu tapa bilməyən bəzi istixana sahibləri ya istixananın fəaliyyətini dayandırıb, ya da təsərrüfatı tamamilə ləğv ediblər. 27 min ziyanım oldu, onun dalında 9 min oldu, sonra elə əkin içində ola-ola mən bunu ləğv elədim. Gördüyünüz bu sahə varmı? Beləsinə hamısı panik idi, işçilərim var idi, 6 nəfər işçim işləyirdi vaxtı ilə. Ölüm, şərait dənə qurmuşduq özümüz üçün. Suyuma kimi, krantıma kimi buradaydı, şığıma kimi, hər şey. Hər bir şərait var idi. Sonra da ziyan oldu, ləğv elədim. Başta hektarə yaxında 2 nəfər var, onlar ləğv elədi. Təmiz bax, metallama verdik də elə bir. 75 min xaç qoyduq, 25 minə verdim. Fermerlərin hamısı qazdan istifadə etmir. İstixanasını mazotla və digər duru yanacaqla qızdıranlar da var. Lakin burada da xərc çox olduğundan çətinlik yaşayanlar olur. Yağın boş qazıbsa 80 manatdır. Onu mən günə bir boşqa, iki boşqa yağ yedir. Onun peçidir, onun gərək bir qar ol qoyasın, ona baxa, səhərə kimi yatmaya. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirdilər ki, KOBİ ilə birlikdə mütəmadi olaraq sahibkarlıq subyektləri ilə görüşüb onların problemləri ilə yaxından tanış olurlar. Yığılıb qalan debitor borclara gəldikdə isə qurum onların mərhələli şəkildə ödənişinin təmin edilməsinə şərait yaradır. Sadəcə bəzi sahibkarlar pandemiya dövründə yaranan debitor borcun ödənişində elə də maraqlı deyillər. Qeyd edək ki, Şəmkir rayonunda ümumilikdə 6459 hektar sahədə tərəvəz əkilib ki, onun da 1049 hektarı istixanaların payına düşür. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, ITV Xəbər, Şəmkir.